əsrlər boyunca yurdumuza uzanan yad əllər qarşısında xalqımızın igid oğul və qızları sinələrini sipər ediblər. Onlarla qan içən yad əllinin başı bu torpaq qarşısında əyilib. Bir qılınc zərbəsi ilə Kirin başını kəsən Tomristən başlayaraq, bugün Azərbaycan uğrunda canını qurban verməyə hazır olan hər kəs yalnız bir amal uğrunda vuruşub. Azad, bütöv və xoşbəxt Azərbaycan. Hüseynov Elman Süleymanoğlu 28 fevral 1952-ci ildə Tərtər rayonunun İlxıçılar kəndində anadan olub. 1968-ci ildə orta məktəbi bitirib, Azərbaycan Politexnik İnstitutuna daxil olub. Ali təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanıb. Ordudan təxris olunduqdan sonra vətənin odlu alovlu taleyinə biganə qala bilmir. 1991-ci ilin sentyabrında o, Tərtər rayonunda könüllülərdən ibarət ərazi özünü müdafiə qərargahı yaradır. Daha sonra Tərtər batalyonuna komandir təyin edilir. Ağdərə, Seysulan, Yarımca, Çaylı, Marağa, Həsənqaya, Çıldıran yaşayış məntəqələrinin işğalçılardan azad olunmasında o və döyüş yoldaşları rəşadətlə vuruşurlar. Döyüşlərdə onlarla erməni yaraqlısını məhv edən Elman xeyli silah-sursat və qənimət götürür. O bir neçə dəfə yaralansa da silahdan, səngərdən ayrıla bilmir. 1993-cü il yanvarın 14-də Vəng kəndi uğrunda gedən döyüşlərdə cəsur komandir qəhrəmancasına həlak olur. Doğulduğu torpaqda dəfn edilən şəhidin adına Tərtər rayonunda küçə var. Azərbaycan Respublikası Prezidentinin 15 yanvar 1995-ci il tarixli 262 saylı fərmanı ilə Mayor Hüseynov Elman Süleymanoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.